hiç belki de təşkilatçılar da bunu bilmirdi. Hiç prinsessa da bilmirdi. Mənə ən yaxın olan prinsessa. Oysa kızım burada yoktu. Ona göre deyirəm, ən yaxın prinsessa. Bu səhnə, bax, görsün necə isimli bir məkandır. Orada hər şey olabilir. Onu belə çıxır ki, deyirsiniz ki, qarşı tərəfində xəbəri yox idi. Belə çıxır ki, ilk addım siz tərəfdən gəldi, hə? Yəni ki, mən bir aparıcı kimi öz misiyamı olsun ki, ilk addım mən tərəfdən olum gəlsin. Keçən yadınızda da bir məqam oldum. Ondan sonra lazım olmayan söhbətlər baş verdi. Kimsə öz addımını inkar etdi. Halbuki onu, maşallah, bax, bizim kameramızın sayəsində milyonlarla insanlar da görsə belə. Tamam, başqa cür sonra dedilər, belə olmayıb, belə olmayıb, yəni çaşqınlıq, çaşqınlıq, dış, azqınlıq, bış. Hamısı onlarda. Onlar, hamısı onlarda. Bəli, onlarda. Çox sağ olun. Baxın, gör, nə qəşəngdir hər şey, hə? Çox gözəl, hə? Görsünüz, hamı görür. Görsünüz, sağ olun. Hiç təcrübə deyil. Çünki qadamışdı bütün hər şeyi düzüb qoşan. Bıraxan. Düş ki istəyiniz, baxın. Skajı da. Prinsessa, skajı. Sizin bütün sürləriniz olur. Deməli, bu proyektin prodüsörü Prinsessa. Onlar da. Ayyaka. Çok sağ olun. Mikrofonu istedim. Ayyaka. Can. Ekskluzivlər məkanı ən baxımlı kanal, ekskluzivlər məkanı bizim atılırız. O belə bir şey deyək. Sən ne üçün canın dostu sizdən qabaq atılmıyor? Bizimdir də, düz deyək. Ayrıca, bir şey deyək. Nə oldu? Röyətin açılama götürdük bu aşamada. Dedi ki, mən kiçiyəm və mən o adamı atmalıydım deyil. Sabah söhbət olmuş ki, bu söhbət böyüməyəcək. Barışı söhbədi ki, ay gündən gəldi ilk barışı. Ay Allah, başa düşmürsünüz. Ay Allah, ay Allah, ay Allah, ay Allah. Qoyubcam onunla çeliyim. Kəbirin çabuk. Necə vaxt o mikrofonu? O mənə uzadı. Tamam, güzəlcəm mənə. Çirke oturma divanda, uşağına bak. Çirke oturma. İlk adım. Her zaman ilk ben olacağım. Onun bir de ilk her şey benden gelir. Ve ben düşünmüyorum ki Rüya bu situasyonu bak bu cür çirkaflandırar bu sözlerini. İlk oradan geldi, son oradan geldi veya da neyse neyse. Ben düşünmürüm. Ben elə fikirləşirəm ki, Röya artık deyildim. Simbolim bir evladı da var, Allah saxlasın. Artık anadı. Bu çılgınlık momentlerini atıb kenara. Ben böyle düşünürüm. Ve bugün de səhniyə ben size deyim ki, mənə elə gəldi ki, başqa cür çıxır. Bax, onun çıxışını da mən bəyəndim. Elin eləyəndə, mən hiss keçirdim, deyimlə də mən eləmən edəcəm. Onun münasibəti necə ola bilə, başqa cür də ola bilə. Mən heç o haqda düşünmürüm, nə danışırsınız? Heç o haqda düşünmürüm, çünki mən hər situasiyanın, hər yaratdığım situasiyanın və hər yalanan situasiyanın ağzımı orada başqa məqam baş verə bilməzdim. Çünki hər məqama mən hazıram. Və heç düşünmürdüm. Hazırlığım da qalsın kənara. O qədər belə rahat edim ki, bu qədər şeylərdən, yəni bu belə müqəddəs mənliyində, mən bu törənli, bilim, nə bilim, performansıdır, bilim, nə qədər ödül aldı, məsəl üçün, bilim performansı, iki ödülü, Düzdür, biraz orada vaxt sıxışdırması var idi. Mən bildim ki, sınarədə onu lap yaxşı, daha gözəl alındı. Mən dedim, indi düşünəcəklər ki, Aygün bunu fikirləşir ki, Röya indi alardı, sonra biraz keçərdi, sonra alardı. Amma iki ödül eyni zamanda, hətta orada da soruşdum ki, niyə belə? Amma nə qəşəng alındı? İki dənə ödülünə yan bayan, diyandı.
Bu daha güzel idi bence. Hani ben bilmem sonra siz daha evvellerde parçalama olmuştu. Öyleyse fotosesyonası olmuştu eğer yanımıza bu sefer. Ama o parçalama... Fotosesyonumuz bizi. O vakti. O vakti. Parça olmuştu size 106 tane gelen. Yok öyle bir ki bizim Emin'in, bizim sevimli Emin'imizin. Böyle hep promptumdan oradan geçenler arıyor. Oradan orada bizi böyle topuşturmuştu. Bu böyle случайный bir mevhamıydı. Bunu... ben... Yani kere böyle oldu, ifse oldu. Ama bugün öyle bir ki... Bir de diyelim, bir sanatçıların kavuştuğu, görüştüğü bir mekan. Bu hardisa böyle bir... Ben deyim ki özde Heydar Aliyev Sarayı ve müqəddəs bir mekan. Bunlar hamısı belki birbirini tamamladı. Ve böyle bir tandem ve... ben mesela için bayağı söyledim ki... Ben istemediğim bir vermeyi, hiç kim beni badar edebilirim. İlan etmeyebilirim. Giderdim, paltarımı o vaxt değişerdim. Ali Xan, bir tane bir sorum var ki, bu, yani bu barışından sonra... Bak, sənət aləmində həmkadın... Siz çok istiyorsunuz ki biz barışalım. Biz barışdıq. Yok, böyle bir şeyde barışdıqım olarak. Böyle bir tuvaksat olacak ya, bizim aramızda kolay həmkadın. Hələ diyandan, gecə üstünde, hələ yarımca sabah. İnanın mənə, bak. Hələ gecənin üstünə gəlmək, paltarımı da dəyişməyə uzbəsinəm. Hələ prinsesi yeməyini yeməyib, kesmişsin onu. Uzaq başlayıb, yəni hər şey çox gözəldir. Onu biləsiniz ki, hər şey çox pozitivdir. Belə də olmalıdır. Kim, nə baş verdi, axı, nədən oldu? Hətta Tolik də ilim prodüseri. Yox, onu pis mənimdə söyləmirəm. Bak, Tolik ilim prodüseri olduysa, kalma kalsız filansız. Deməli Aygün Nöröy'e bu il başladı. Bütün yeri ya. Röy'e ki ola bilsin gelen de bu yani bir şey bir hata. Aygün Kazmoz'un. Aa bilmeyi olmaz. Bilmeyi olmaz. Her şey olmaz. Hiç belki o ili gözlemedik. Belki biz. Yeni bir şey yok. Ola bilken ben deyim ki Röy'ün ve Aygün Barış'a Töy Magazin'de. Yok onu diyelim bana. Başka bir şey yok. Da bunu vermeyin. Asla olsun. İlk kez de. Veresiz, mümkün. Bu da nerede? Sane gel, veresiz. Elçin benim. Yukarına bu. Bu değil. El, hiç kimin? Ah, neden hiç kimin? Ama gözlemediğim. Megamlar, nüanslar ve görüntüler, esas görüntüler. Bizim ATV magazinde. An. Ben de şey ne? Hem yoruma hem de emasyonu. Hiç kimin gözlemi, hiç kimin belki de arzu etmedi. Ama ağlına geldi. Megamlar ve en esas görüntüler bizim en bakımlı kanalımızda ATV magazinde. İzleyin. Yorulmuşam. Yorulmuşam. İzli, kaçın.